Salam hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Müsavat Partiyasının keçmiş üzvü, Azərbaycan Demokratiya və Rifah Hərəkatının rəhbəri Qubad İbadoğludur. Biz onunla Azərbaycandakı iqtisadi və siyasi durumdan danışacağıq. Hoş gəlmişsiniz Qubad bəy. Hoş gününüz olsun. Əvvəlcə soruşaq ki, ABŞ səfəri necə keçdi? Yəni, nədən müqavilə bitəndən dərhal sonra ölkəyə qayıtmağa qərar verdiniz? Əvvəla qeyd edeyim ki, çox faydalı bir səfər oldu. Yəni, həm mənim peşəkar fəaliyyətim üçün, həm əlaqələrimin formalaşması, həm təmsil etdiyim təşkilatlarla Amerika Birləşmiş Ştatlarında yerləşən müxtəlif institutlar arasında münasibətlərin yaranması üçün bu bir fürsət idi və mən də çağırdım ki, ondan daha yaxşı istifadə edeyim, onu dəyərləndirdim və həqiqətən də bu günləri bizim Birləşmiş Ştatlarla münasibətlərin daha da yaxşı olması məni sevindirir. Çünki Birləşmiş Ştatlardan öyrənməli, Birləşmiş Ştatlardan Azərbaycana gətirilməli çox şeylər var. Həm insanların azad və firavan yaşayışının təminatı üçün, həm də bütövlükdə ölkəmizin demokratiləşməsi üçün oradakı dəyərlərin Azərbaycanda da bərqərar olması hesab edirəm ki, bütövlükdə Azərbaycanın inkişafına xidmət edən bir amildir. Proqramım əslində yəni uzana da bilərdi, bunun üçün mənə müraciətlər oldu. Çünki həqiqətən istəyirlər ki, qalım və fəaliyyətimi davam etdirim, amma ona görə qərar verdim ki, Azərbaycanda da görüləsi işlərimiz çoxdur. Azərbaycanda başladığımız işləri davam etdirmək və eyni zamanda Azərbaycandakı mövcud problemin həllinə töhfə vermək üçün bura gəlməyə qərar verdim və hesab edirəm ki, düz eləmişəm, çünki Azərbaycan bizim vətənimizdir, hara getsək də öz ölkəmizə qayıdıb, öz ölkəmizə fəaliyyətimizi davam etdirmək bizim hər birimiz üçün şərəfdir və bütövlükdə bundan sonra da öz fəaliyyətimi əvvəl başladığım işlərin əsasında davam etdirəcəm. Təbii ki, yeni təşəbbüslər, əgər yeni təkliflər olacaqsa və onu da dəyərləndirmək niyyətində. Yeni təşəbbüslər deyərkən ölkədən yoxsa xaricdən təkliflər gözləyirsiniz? Yəni, hər iki mənada. Çünki mən Birləşmiş Ştatlarda bilirsiniz ki, çox nüfuzlu bir universitetdə professor vəzifəsində çalışırdım və o universitetin özünün də əlaqələri var və eyni zamanda mənim özümün də şəxsi əlaqələrim var və bu istiqamətdə mənim oradakı fəaliyyətim digər təşkilatların da və hökumətlərin də diqqətində idi. Bu baxımdan mümkündür ki, yenə də hansısa bir qısa müddətli təşəbbüslər olarsa, hansısa bir ölkə hökumətinə tövsiyələrimi əsirgəməmək üçün mən həmin dövr ərzində başqa ölkələrdə fəaliyyətimi davam etdirim. Çünki Azərbaycanda faktiki olaraq görəcəyimiz işlər çox olsa da, amma bir çox hallarda həm də biz müəyyən məhdudiyyətlərlə üzləşmişik. Çünki mənim həmişə çalışdığım təşkilat demək olar ki, fəaliyyətini dayandırıbdır. Və eyni zamanda daha çox ictimai sektorda mən aktivəm və bütün bunlarla yanaşı, təbii ki, mən istəyərdim ki, Amerika Birləşmiş Ştatlarında qazandığım təcrübəni bölüşüm və o təcrübə əsasında həm də öz işimi qurum. Ölkəyə qayıtdınız. Uzun müddət Amerikada yaşadıqdan sonra Azərbaycana adaptasiya nə dərəcədə çətindir? Hansı çətinliklər var? Bilirsiniz, buradan Amerika Birləşmiş Ştatlarına gedənlər üçün xüsusi mədəniyyət, şoku adlı belə bir təlimlər keçirlər ki, yəni Amerikada bunu görəndə özü narahat hiss eləmək, onu görəndə həyəcanlanma, yəni buranın cəmiyyəti başqadır. Həqiqətən də Birləşmiş Ştatların cəmiyyətində müxtəliflik var. Orada hazır ki, dövrdə çox maraqlı bir dövr idi. Çünki Birləşmiş Ştatlarda bilirsiniz ki, bu ilin sonunda prezident seçkiləri olacaq, prezident seçkilərlə bağlı kampaniya gedirdi. Mənim üçün bir siyasətçi və bir ictimai xadim olaraq həm də Birləşmiş Ştatların siyasi həyatında baş verənləri birbaşa izləmək, canlı olaraq onun iştirakına çevrilmək özü də hesab edirəm ki, çox vacib idi. Yəni, mən bu dövrdə də həm də ona diqqət yetirdim. O baxımdan mən hesab edirəm ki, yəni Birləşmiş Ştatlarda fəaliyyətimin əsasında təbii ki, orada həm siyasi, həm iqtisadi, həm də digər istiqamətlərdə əldə etdiyim təcrübənin əsasında da burada işlərimi davam etdirəcəm. Çox gözəl. Bəs siz Amerikadan Azərbaycana gəlmək qərarı verəndən sonra belə bir iddialar ortaya çıxdı ki, sizə burada hökumət tərəfindən vəzifə təklif ediləcək. Siz hakimiyyət komandasında hər hansı bir formada təmsil olmaq istəyərsinizmi? Mən Azərbaycan xalqının azad və demokratik seçkidə etimad göstərdiyi istənilən hakimiyyətlə işləməyə razıyam.
Ve bu hesab edirəm ki, Azərbaycan xalqına xidmətin bir yolu ola bilər. İndiki halda mən bura öz vətənimə qayıtmışam. Yəni heç bir vəzifə gözləntim yoxdur. Ümumiyyətlə hansısa bir vəzifədə təmsil olunub hesab eləmirəm ki, Azərbaycana yalnız o istiqamətdə, yəni ki, o statusda xidmət eləmək mümkündür. Azərbaycana biz indi də xidmət eləyirik və bundan sonra da xidmət eləmək niyyətindəyik. Bunun üçün xüsusi bir vəzifəyə də ehtiyac yoxdur və mən sizə deyim ki, indiki halda mən harda özümü faydalı hesab eləyirəmsə, harda daha çox öz imkanlarımı, resurslarımı reallaşdırmaq qabiliyyətinə malikəmsə, çalışıram ki, orada olum. Yəni bir vaxtlar bilirsiniz ki, ictimai sektorda kifayət qədər fəal olmuşuq və indi də ictimai sektorda müəyyən keçid dövrünü yaşayır. Bilirsiniz, 2 il bundan əvvəl başlayan təzyiqlərin nəticəsində bizim vətəndaş cəmiyyəti demək olar ki, ciddi zərbələr alıbdır və zəifliyibdir, onun bərpası istiqamətində fəaliyyətə ehtiyac var. Və mən hesab edirəm ki, bunlar özü də bizim üçün bir vəzifədir. Yəni, söhbət yalnız dövlətdə hansısa bir vəzifədə təmsil olunub, orada işləməkdən getmir. Yəni, istənilən halda Azərbaycanda görəcəyimiz işlər çoxdur və bunun üçün mənə xüsusi bir vəzifə də lazım deyil. Gözləyirsinizmi, ölkədə siyasi aktivlik yüksələcək? Təbii, Azərbaycan siyasi islahatlar aparmaq məcburiyyətindədir. Çünki Azərbaycanda son zamanlar müşahidə olunan böhran yalnız iqtisadi böhran deyil. Burada siyasi böhran var, burada mənəvi böhran var, burada insani böhran var. Yəni, bu böhran kifayət qədər şaxələnibdir və bu böhranın qarşısını almaq üçün yalnız iqtisadiyyatda islahatlar aparmaq kifayət eləməyəcək. Bu böhranın qarşısını almaq üçün yalnız mənəvi, belə deyək ki, müstəvidə müəyyən dəyişiklər etmək kifayət eləməyəcək. Bu böhranın qarşısını almaq üçün ilk növbədə hesab edirəm ki, siyasi islahatlara başlamaq məcburiyyətində qalacaq indiki hakimiyyət və Azərbaycanda siyasi islahatlar həm də siyasi aktivliyin yaranmasında əhəmiyyətli rol oynayacaq. Digər istiqamətlərdə bu iqtisadi və sosial məsələlər daha önə çıxıbdır. Vətəndaşlarımız özlərinin dolanışığı ilə, yaşayışı ilə bağlı çətinliklərlə üzləşirlər. Bunun həlli yollarını əgər hakimiyyət təmin edə bilməyəcəksə, o zaman onların fəaliyyəti, onların deyək ki, onun özlərinin təşəbbüsləri siyasi təşəbbüslər olacaq və bu bir növ sosial-iqtisadi etirazlar özü də siyasi müstəviyyə keçəcək. Bu baxımdan mən düşünürəm ki, Azərbaycan siyasi aktivliyi yəqin ki, müəyyən dövrdən sonra yaşayacaq və Azərbaycan vətəndaşları da öz siyasi hüquqlarını, mülki azadlıqlarını təmin etmək uğrunda mübarizə olacaqlar. Sizin haqqınızda belə bir iddialar da var ki, Amerikada müəyyən çevrələrlə siyasi görüşlər keçirmişsiniz və ötən dəfə Bakıya gələndə də məhz kimlərinizə təkliflərini hökumətə gətirmişdiniz. Sizin timsalınızda növbəti islahçı liderin hazırlandığı iddia olunur. İddialar nə dərəcədə əsaslıdır? Yəni, mən həmişə islahçı olmaq, mütərəqqi dəyişiklər üçün çalışmaq üçün Amerikada olanda da, Azərbaycanda olanda da öz üzərimdə işləmək planlarım olubdur və Birləşmiş Ştatlar bunun üçün yaxşı bir müstəvidir. Çünki Birləşmiş Ştatlarda dünyanın böyük institutları yerləşir və demək olar ki, bütün nüfuzlu beynəlxalq təşkilatlar və universitetlər əsasən Birləşmiş Ştatlarda yerləşibdir və təbii ki, mən Birləşmiş Ştatlarda olanda siyasi görüşlər də keçirmişəm, iqtisadi görüşlər də keçirmişəm, Dünya Bankında da, Dövlət Departamentində də, Konqresdə də və digər önəmli institutlarda da mənim görüşlərim, müzakirələrim olub, siyasət adamları ilə də, ekspertlərlə də və hesab edirəm ki, bu hər bir adama qismət olan şans deyil və bu müddət ərzində mən Birləşmiş Ştatlarda kifayətlə yüksək səviyyəli və nüfuzlu şəxslərlə həm Azərbaycanın, həm regionun vəziyyətini müzakirə eləmişəm. İslahatçı olmaq mənim üçün bir şərəfdir, çünki bu mənim üçün həm də bir hesab edirəm ki, vacib bir vəzifədir və mən həmişə harda olmamdan asılı olmayaraq, hətta öz işlədiyim təşkilatdan tutmuş, deyək ki, fəaliyyət göstərdiyim ictimai sektorda da, bütövlükdə Azərbaycanda da islahatların tərəfdarıyam. 2 il əvvəl Müsavat Partiyasının aranızda seçkidən sonra inciklik yarandı. Nəticədə siz ADR adlı bir hərəkat yaratdınız. Amma əksər ekspertlər fikirləşirlər ki, həmin hərəkat o qədər də tanına bilmədi, nüfuz qazana bilmədi. Sizcə bu nə ilə bağlı idi? Sizin Amerikaya səfər etməyinizlə bağlı idi, yoxsa başqa bir konkret faktlar var? Mən hələ o fikri bölüşmürəm. O əksər ekspertlərin özləri də hesab edirəm ki, bu 2 il ərzində yaxşı işləməyiblər, yaxşı işləsəydilər, yəqin ki, düzgün rəy verərdilər. Və onlar arasında mən nüfuzları ilə də rastlaşmamışam. Doğrusu, belə bir rəy görürəm ki, məqsədli şəkildə formalaşdırılır. Azərbaycan Demokratiya və Rifah Hərəkatının
Bir yaşı fevral ayında tamam olubdu. Bizim 100 yaşımız yoxdu, 105 yaşımız yoxdu və bir il ərzində qarşıya qoyduğumuz hədəflərə çatmışıq və hansı hədəflər idi bizim 3 hədəfimiz vardı. Təşkilatlanma və eyni zamanda portfelləşmə, bir də şəbəkələnmə. Təşkilatlanma istiqamətində demək olar ki, Azərbaycanın inzibati ərazi vahidlərinin 60%-ində öz strukturlarımızı yaratmışıq və eyni zamanda həm gənclərlə, həm də ki, xanımlarla iş üzrə bizim xüsusi təşkilatlarımız var və bütün bunlarla yanaşı həm də şəbəkələnmə fəaliyyətimiz davam edibdir. Yəni biz deyərdim ki, digər təşkilatlarla əlaqələrin qurulması, media ilə iş və başqa sahələrdə də müəyyən nəticələrlə fəxr eləyə bilərik. Portfelləşmə istiqamətində isə hər birinizə bəllidir ki, bu yaxınlarda da bu istiqamətdə müəyyən müzakirələr getdi və Azərbaycan Demokratiya və Rifah Hərəkəti Azərbaycanda iqtisadiyyatda əsas və təxirə salınmaz tədbirlər paketini hazırladı və bu paket yanvar ayının 31-də məclisin iclasında qəbul olundu. Orada mən özüm də iştirak eləmirdim. Bunu mən bizim iqtisadçı mütəxəssislərlə birgə hazırlamışdım. Və həmin sənədi biz təqdim elədik Azərbaycan hakimiyyətinə, Azərbaycan ictimaiyyətinə. Mətbuatın burada xüsusi rolu oldu və onlara da mən təşəkkürümü bildirmək istəyirəm. Ümumiyyətlə, mən Birləşmiş Ştatlarda olduğum dövrdə mətbuatın mənə göstərdiyi diqqəti, qayğını xüsusi qiymətləndirirəm. Çünki həqiqətən də mən həmişə onların vasitəsilə Azərbaycan ictimaiyyətinin diqqətində oldum. Çünki mənim şərhlərim və mənim müəyyən təkliflərim və belə hazırlanan proqramlar da onlar vasitəsilə də təqdim olundu. Və bildiyiniz kimi həmin sənədə prezident aparatında da baxdılar və sənəddəki sənəd bəyənildi və sənədlə bağlı gələcəkdə islahatlar əgər həyata keçiriləcəksə, mən güman edirəm ki, orada nəzərdə tutulmuş tədbirlər də həmin o islahat paketində öz əksini tapacaq. Və bərbaşdan deyim ki, bir sıra istiqamətlərdə o cümlədən ixracatın stimullaşdırılması, təşviq olunması ilə bağlı prezident fərmanlarında artıq bizim təklif elədiyimiz tövsiyələrimiz öz əksini tapıbdır və mən sadəcə bu günləri ən böyük narahatçılığım yalnız islahatların konseptual əsaslarının formalaşmasında deyil, hesab edirəm ki, həm də onu icra eləyən, onu həyata keçirən, onu tətbiq eləyən komandanın olmamasındadır. Çox səhvlər olsun ki, Azərbaycan hakimiyyəti indiki komandası ilə hətta ən ideal, ən mükəmməl sənədi belə həyata keçirmək qabiliyyətinə malik deyil. Ona görə də bu islahatlar yalnız konseptual müstəvidə getməli deyil. Bu islahatlar həm də hökumətin özünün yeni strukturunun formalaşması və daha açıq hökumətin qurulması və eyni zamanda peşəkar komandanın formalaşması ilə davam etdirilməlidir. Sizcə hakimiyyət indiki addımları mövcud duruma adekvatdırmı? Hakimiyyət islahat istəyirmi? İslahatlara gedəcəkmi? Hakimiyyət hələ də islahatı yamsılamağına məsuldur. Çox ciddi qərarlar qəbul olunmayıbdır. Yeganə imzalanan sənəd yaxın dövr üçün olmasa da müəyyən orta müddətli dövr üçün Azərbaycanın strateji baxışlarını ifadə edir. Təbii ki, mən hesab edirəm ki, onun çərçivəsində görüləcək işləri sürətləndirməklə müəyyən nəticələrə nail olmaq olar, amma məsələ bundan ibarətdir ki, bu günləri Azərbaycan iqtisadiyyatında tənəzzül prosesləri başlayıbdır və getdikcə sürətlənir və bunun qarşısını almaq üçün hakimiyyət daha çevik olmalıdır və hakimiyyətin eyni zamanda indiki halda qəbul etdiyi qərarlar da, verdiyi fərmanlar da, imzaladığı sərəncamlar da ciddi effekt verə bilmir, çünki ölkədəki mühit kəskin şəkildə pisləşibdir. Ölkədə islahatlar aparmaq üçün komanda yoxdur, mövcud komanda bu islahatların getməsində əngəldir və onlar özləri məqsədli şəkildə həmin islahatların qarşısında bariyerlər yaradırlar, onun inkişafının qarşısını alırlar. Məsələn, götürək gömrük xidmətində kifayət qədər fərmanlar imzalanıbdır, yeni sərəncamlar verilibdir və bütün bunlara baxmayaraq yenə də Azərbaycanın gömrük sistemi demək olar ki, ən problemli sahələrdən və eyni zamanda Azərbaycanda sahibkarlıq mühitinin formalaşmasında və inkişafında ən ciddi əngəllərdən biri olaraq qalmaqdadır. Bəs hazırda bu böhranlı bir şəraitdə ölkə müxalifətinin verdiyi qərarlar, atdığı addımlar nə dərəcədə, verdiyi reaksiya nə dərəcədə adekvatdır mövcud duruma? Çünki sizin iqtisadçılarla birgə bir çox siyasi təşkilatlar da hakimiyyətə böhrandan çıxmaqla bağlı təkliflər veriblər. Sizcə müxalifətin rolu ancaq təklif vermək, sadəcə bir bəyanat verməkdən ibarətdir, yoxsa başqa bir addımlar olmalıdır? Təbii ki, müxalifət bəyanat da verməlidir, təklif də verməlidir, amma bütün bundan müxalifət öz işini bitirmiş hesab eləməli deyil. Müxalifətin əsas funksiyası baş verən hadisələrlə bağlı həm də ictimaiyyəti məlumatlandırmaqdır, əhali arasında müəyyən bu istiqamətdə təbliğat işlərini aparmaqdır. Çox təəssüflər olsun ki, bu günləri müxalifətin özünün də
bu sahədəki fəaliyyət imkanlarını məhdudlaşdıran bir rejim var ölkədə. Azərbaycan müxalifəti Azərbaycanın hətta ictimai televiziyasına belə çıxış imkanlarına malik deyil. Çox sağ olun ki, siz bu kanal vasitəsilə bizim sözümüzü çatdıra bilirsiniz dinləyicilərə. Və bərbaşdan deyim ki, Azərbaycan müxalifətinin hazır ki, vəziyyətə düşməsinin də günahını biz ilk növbədə elə bu hakimiyyətin özündə görməliyik. İndiyə qədər baş verən proseslər, müxalifətin əsas liderlərinin həbs olunması və bu yaxınlarda onların bir çoxları demək olar ki, azadlığa çıxdı və mən xüsusilə də müxalif düşərgədən olan Tofiq Yaqublunun Yadigar bəyin azadlığa çıxmasına çox sevindim və hesab elədim ki, Fərəc bəy, yəni bu bizim keçmiş müsavatçı dostlarımız bugün Azərbaycan müxalifətinin hesab edirəm ki, məhdud vəziyyətə gətirilməsində onların həbsi də müəyyən dərəcədə rol oynayıbdır və onların həbsdən çıxması hesab edirəm ki, müəyyən dərəcədə proseslərə stimul verəcək və eyni zamanda vətəndaş cəmiyyətinin təmsilçiləri də həbsdə idi. Yəni bunlar arasında bizim dostlarımız İntiqam bəy, Anar bəy, eyni zamanda Rəsul bəy və bizim çox hörmətli jurnalistlərimiz Hilal bəy, Pərviz bəy, yəni bunlar ola bilər kimlərin adını unutdum. Bunların həbs olunması ilə müxalifətin işinə ziyan idi. Çünki vətəndaş cəmiyyəti güclü olan ölkədə təbii ki, müxalifət də daha yaxşı inkişaf imkanlarına malik olur. Əgər mətbuat azadlıqsa, onda müxalifətin öz fikrini, öz deyək ki, mesajlarını çatdırmaq üçün geniş təbliğat imkanları yaranır. Amma nəzərə alaq ki, indiki dövrdə müxalifətin fəaliyyətinin zəif olunmasının obyektiv əsasları da var. Amma mən düşünürəm ki, hər bir müxalifət ən çətin zamanda da müəyyən proqramlara və müəyyən planlara malik olmalıdır. Yəni, çətin zamanda da bir fəaliyyət strategiyası olmalıdır. Bu, adi qaydada müxalifətin həyata keçirdiyi strategiyadan fərqlənməlidir. Bu baxımdan çox səslər olsun ki, müxalifət bu keçid dövründə lazım olan strategiyanın qurulması istiqamətində əhəmiyyətli bir iş görə bilmədi. Yəni, bir çoxları demək olar ki, müşahidə strategiyasını seçdi və baş verən prosesləri izləməklə məşğul oldu və siz dediyiniz kimi bəyanatlar verildi və bəzən isə ən yaxşı halda proqramlar deməli və konsepsiyalarla öz təkliflərini, öz tövsiyələrini ictimaiyyətə və hakimiyyətə təqdim eləməklə fəaliyyətlərini bundan bitmiş hesab elədilər. Bəs ADR-in gələcək planları nədir? Məsələn, niyə partiya yaratmaq istiqamətində hər hansı bir fəaliyyətinizi açıqlamırsınız? Hansısa problemlər var? ADR-in belə bir 2016-cı il üçün fəaliyyət planında belə bir hədəfi yoxdur. 2015-cilərə belə bir hədəf nəzərdə tutulmamışdır. Yəni, biz əgər partiya yaradacaqsə, bu bir gün düşünüb və sərçi gün həyata keçirəcəyimiz bir qərar olmayacaq və hesab edirəm ki, bu əvvəlcədən planlaşdırılacaq. ADR strategiyasında və eyni zamanda fəaliyyət planında, yaxın dövr üçün hədəflərində ADR-in partiya transformasiya olunması nəzərdə tutulmur və biz hesab edirik ki, indiki dövrdə siyasi partiyalar Azərbaycanda böhran dövrünü yaşayır və Azərbaycanda siyasi aktiv qüvvələrin daha geniş formatda fəaliyyət imkanlarını bugün hərəkatlar təmsil edə bilər və o baxımdan biz həm ictimai birlik olaraq, həm ictimai hərəkat olaraq hesab edirik ki, həm siyasi partiyaların, ictimai təşkilatların, qeyri-hökumət təşkilatlarının və medianın bir formata gətirilməsi üçün hərəkatın imkanları daha genişdir və bu formata üstünlük veririk və burada heç bir problem yoxdur. Əgər sabahları ADR üzvləri həqiqətən bunun zəruri olduğunu əsaslandıracaqsa, bundan bağlı müəyyən müzakirələr başlayacaqsa və biz də təbii ki, ADR mövcud strukturlarında bununla bağlı müzakirələr davam edib və kollegial qaydada qərarlar verə bilərik. Amma yenə deyirəm ki, biz 2016-cı ildə öz fəaliyyətimizi Azərbaycan Demokratiya və Rifah Hərəkatı olaraq əsasən təşkilatlanma işinin başa çatdırılmasına yönəldəcəyik və bu il bizim yenə də fəaliyyət planında bizim portfelləşmə işi davam edəcək. Hal-hazırda Demokratiya və Rifah Hərəkatı səhiyyə sahəsində problemləri həll etdirən bir konseptual sənəd hazırlayıbdır. Bundan sonra təhsillə bağlı biz öz konsepsiyamızı təqdim edəcəyik və bütün bunların yanaşı həm də Azərbaycan Demokratiya və Rifah Hərəkatı öz planında müəyyən ictimai müzakirələrin keçirilməsi və mütəxəssislərlə birlikə Azərbaycandakı mövcud vəziyyətdən çıxış yollarının aranması istiqamətində tədbirlərin təşkilini də özünün fəaliyyət planına salıbdır və fəaliyyət planı çərçivəsində də işimizi davam etdirmək bizim əsas vəzifəmizdir.
Milli valyutanın taleyi de hali daha çox düşündürür vətəndaşları. Bu günlərdə dollar qarşısında manat bir qədər dəyər qazanmağa başlayıb. Yəni əhali düşünür ki, manat əvvəlki səviyyəyə qalxa bilər, yəni dollara enə bilər. Siz nəyi düşünürsünüz? Bu hakimiyyətin atdığı addım müvəqqəti inzibati yollardır, yoxsa bir gerçəklik var arxasında? Azərbaycan Mərkəzi Bankı həyata keçirdiyi yol çox yanlış yoldur və yalnız özünün demək olar ki, bank olaraq pul kredit siyasətinə və eyni zamanda məzənnət siyasətinə yönələn səhv və yanlış qərarları ilə bütün Azərbaycan iqtisadiyyatını daha pis vəziyyətə, daha acınacaqlı duruma gətirib çıxarmışdır. Azərbaycanda manat kütləsinin kəskin şəkildə məhdudlaşdırılması son nəticədə işgüzar aktivliyin aşağı salınmasına və alıcılıq qabiliyyətinin də düşməsinə gətirib çıxarıb və mən sizə deyim ki, bu Azərbaycanın bütövlükdə iqtisadiyyatını xarakteriz edən ümumdaxili məhsulun artımını da dayandırıbdır və bu ilin 2 aylıq yekunlarına görə Azərbaycanda 3,6% eniş var və bunun əsas səbəbi məhz Mərkəzi Bankın apardığı yanlış siyasətdir və bu yanlış siyasət yalnız manatı məzənnəsinin süni yolla möhkəmləndirilməsinə xidmət edir və düşünürəm ki, bu manat olan etibarın qaytarılması istiqamətində onların həyata keçirmək istədiyi əsas tədbirdir və bu o qədər də effekt verməyəcək. Azərbaycan manatı gerçək məzənnəsini almayınca Azərbaycanda yenə də manata etimad olmayacaq və nə investor, nə istehlakçı, nə biznes, nə iş adamı manatla əməliyyat aparmaqda maraqlı olmayacaq. Ona görə Mərkəzi Bank bu yanlış siyasətinə geri çəkilməlidir Azərbaycanda. Azərbaycan manatının gerçək məzənnəsini formalaşdırmaq üçün valyuta bazarında çıxış edəcək institutlar yaranmalıdır və Mərkəzi Bank da bu bazardan çıxmalıdır. Orada müdaxilələr inzibati yolla dayandırılmalıdır və bu halda isə təbii ki, yəqin ki, manat özünün gerçək məzənnəsini alandan sonra bazar qüvvələri əsasında tələb və təklif tarazlığı manatın real dəyərini müəyyənləşdirməyə imkan verəcək. Manatın real dəyəri hazırki dəyərlə müqayisədə demək olar ki, İki dəfəyə qədər yüksəkdir, çünki bizim də özümüzün də belə hesablamalarımız var və biz bu günləri alıcılıq qabiliyyətinin paritetləri əsasında manatın gerçək dəyərinin hansı səviyyədə olmasını bilirik. Hansı səviyyədə ola bilər? Məsələn, manatı sərbəst buraxsa Mərkəzi Bank, manat hansı səviyyəyə qədər inə bilər? Hal-hazırdakı səviyyəsindən mən hesab edirəm ki, iki dəfə çox aşağı düşmək üçün əsaslar var. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Çox sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Azərbaycan Demokratiya və Rifah Hərəkatının rəhbəri Qubad İbadoğludur. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.